Salam əziz dinləyicilər. Bugün biz sizinlə daha fərqli, yəni story writing, yəqin ki, sizə tanışdır. 2 il əvvəl din bu haqda məlumat vermişdi, lakin imtahan, belə deyək də, öncəsi bu imtahanda düşmədi, yəni keçirilmədi. Keçən ildə, bu ildə nəzərdə tutulmuşdu, amma olmadı. Yəqin ki, 2025-ci ildə, yəni gələn il bu tətbiq olunacaq. Artıq abituriyent jurnalında da dərc olunub. Bu 9-cu sinifləri əhatə eləyir. Burada deməli how to write a story based on pictures, yəni 3 şəkil verilir və bu 3 şəkilə əsasən deməli, şagirddən tələb olunur ki, hekayə yazsın. Hekayə yazsın. Addım-addım biz bu hekayə necə yazılmalıdır, ona baxacaq. Deməli, gəlin birinci bu yazı, yəni writing, məzmun xətti nədir, yəni onun haqqındakı məlumatı sizə çatdıraq. Deməli, yazı məzmun xətti üzrə əsasən aşağıdakılar. Yəni aşağıdakılara uyğun bilik və bacarıqlar yoxlanır. Nəymiş bunlar? Verilmiş sözləri məna və qrammatik cəhətdən əlaqələndirərək cümlələr qurmaq. Deməli, nəzərə alaq ki, burada 3 şəkil olacaq və bu bir hekayədir əslində. Yəni biz əslində şəkili təsvir etməyəcəyik. Şəkillərə uyğun hekayə qurmalıyıq. Yəni mütləq ki, bu cümlələr bir-birindən əlaqəli olmalıdır, istər qrammatik cəhətdən, istər məna cəhətdən. Və bu ardıcıllıq qorunmalıdır. Növbəti, müxtəlif əşya və hadisələri təsvir etmək. Şəkildə nələrinsə var olduğunu görürük əlbəttə. Amma sadəcə, hə, mən burada deyək ki, 3 kitab görürəm, 5 qələm görürəm deyil. Onu hekayənin içində vurğulaya bilərik. Amma bunu görürəm, onu görürəm, bu olmaz. Yəni bu hadisələr və əşya təsvir etmək deyəndə, yəni dediyimiz qaydada hekayə daxilində onları biz təsvir edə bilərik. Məsəl üçün tutaq ki, orada sən qələm görürsən, amma orada qələm var, 3 qələm var, 5 qələm var yerinə. Deyək ki, bir obrazı canlandırırsan və ona bir ad qoyursan, deyək ki, Sam tax ki, qələmi götürüb bacısına uzadır. Bu formada mümkündür. Yəni, bu hekayəyə uyğun şəkildə verə bilərik. Sonra, müxtəlif konstruksiyalı cümlələri yazmaq. Yəni, cümlə deyəndə, məsəl üçün, tax ki, sadəcə mübtəda və xəbərdən ibarət deyil. Və ya sadəcə sadə cümlədən ibarət deyil. Eyni zamanda istər tabeli mürəkkəb cümlə, istər tabesiz mürəkkəb cümlə, yəni hekayəyə uyğun şəkildə yazmaq lazımdır. Yəni əgər tam bal almaq istəyirsə, mütləq buna diqqət yetirməli. Yoxsa tutaq ki, Ali goes deyib saxlayırıq və ya nə bilim və indiki davamedici zamanda deyək ki, she is playing belə yarımçıq, he is dancing, bu formada olmaz. Yəni, biraz daha dolğun şəkildə cümlələri ifadə etmək. Məsələn, tutaq ki, eyni cümləni Sam is playing football in the yard with his friends. Bu formada yaza bilərik. Hətta indi növbəti mərhələləri görəcək ki, burada bağlayıcı vasitələrdən də istifadə etmək lazımdır. Cümlələri və abzasları düzgün əlaqələndirmək üçün bağlayıcı vasitələrdən istifadə etməliyik. Bəli, bağlayıcı vasitələr bizə əlavə belə deyək də bal gətirir ki, yəni biz belə deyək cümlələr arasındakı əlaqəni bu bağlayıcı vasitələrlə, bu bağlayıcı sözlərlə birləşdirərək hekayəni tamamlaya bilirik. Orfoqrafiya, qrammatika və durğu işarələri qaydalarına əməl etmək, bu da növbəti vacib amillərdəndir. Yəni, orfoqrafiya düzgün yazılır. Yəni, sözlər mümkün qədər düzgün yazılmalıdır ki, oxucu
belə deyək, yəni qiymətləndirən onu oxuyarkən şagirdin nə demək istədiyini və ya həmin sözün başqa bir məna ifadə etmədiyini, yəni onu anlaşıqlı olmalıdır. Eyni zamanda qramatikası, yəni qramatikada fikir verir, tutaq ki, məsələn, Tom is going yerinə yazmışsınız, tutaq ki, Tom are going. Yəni, bunlar olmaz. Yəni, olmaz dərkən, yəni, balımıza təsir eləyir. Durğu işarələri də öz yerində, yəni, vergülü nöqtəsi əsasən, bunlar da və ya dialog kimi versə və his həyəcan bilməz, nida işarəsindən və ya quotation mark dediyimiz, yəni, sitat kimi dırnaq içində yaza bilərik. Bayaq əvvəl qeyd etdiyimiz kimi 2025-ci il, yəni ki, növbəti ildə bu nəzərdə tutulur. Artıq yazı məzmun xətti üzrə bilik bacarığı yoxlama. Deməli, burada qeyd etdiyimiz kimi 3 şəkil olacaq və bu 3 şəkil əslində bir hekayəni anlatır və dəyərləndirməsi də 5 bal üzərindən olacaq. Və biz burada da minimum, belə deyək, əslində söz olaraq 35 söz nəzərdə tutulur. Maksimumda yəqin ki 100 söz. Yəni bu da minimum 5 cümlə deməkdir. Bunlara da diqqət edirik. Baxın, bir nümunə verilir və bu biz nümunə uyğun şəkildə inşallah mərhələli şəkildə digər videolarımızda da step by step bunları izah eləyəcək. Gəlin, məsəl üçün, look at the 3 pictures, write a story shown in the pictures, write 35 words or more. Deməli, burada 3 şəklə baxırıq və bu şəkillərə uyğun hekayə qurub 35, minimum 35 sözdən ibarət bir hekayə yazırıq. Məsələn, tutaq ki, birinci şəklə baxaq. Şəkildə görürük ki, da ki, oğlandır, velosipeddir, sürür, yəni ayrılır. Orada arxada da fikir veririk, anası, atası, tutaq ki, məsələn, elə qeyd edirik. Anası, atasından sağollaşır, velosipedlə gedir. Sonra ikinci şəklə baxır. Yəni, bir şəkil üçün minimum onsuz da bir cümlə yazılmalıdır. Yəni, hətta belə deyək də, iki cümlə də deyə bilərik buna. Çünki 5 cümlə, 35 sözdən ibarət olması üçün hər şəklə yəqin ki, iki cümlə düşəcək və ya bir mürəkkəb cümlə düşəcək. Baxırıq, ikinci şəkildə neynir? Yolda tutaq ki, ya dostu ilə qarşılaşır ya da əvvəlcədən anlaşıblar, görüşürlər. Bu hekayənin davamı olacaq. Və ondan sonraki belə deyək, şəkildə, yəni sonuncu şəkildə baxırıq, orada velosipedçilər var, sanki orada yarış keçirilir. Və bunlar öz aralarında danışırlar ki, bəlkə biz də qoşulaq. Məsələn, belə bir hekayə qurursunuz özünüzdən. Oradakı adam da, məsələn, organizer dediyimizdə, yəni o təşkilatçı adam ya deyəcək hə, ya deyəcək yox, ya gecikmisiniz, ya da qoşula bilərsiniz. Bu tipdə hekayəni özünüz istədiyiniz şəkildə, çünki şəkildə görünən odur ki, sanki bunlar biraz kənarda qalıblar, sanki gecikiblər, artıq yarış başlamaq üzrədir kimi verə bilərik və burada əlbəttə hekayəni qurmaqla yanaşı dediyimiz həmin əsas vacib amillərə də diqqət yetirmək lazımdır. Yəni ki, istər cümlənin qramatik, istər məna cəhətdən uyğunluğu, ardıcıllıq, orfoqrafiya və s. Bu şəkildə belə deyəcəm. Və bundan sonra indi biz yenə görəcəyik ki, biz bu cümlələri biraz daha necə püxtələşdirə bilərik, necə yaxşılaşdıra bilərik. Məsələn, orada mənzərəni verə bilər ki, İsti bir yay günündə bu formada, məsəl üçün, başlaya bilərik. Və ya hansısa bir gündə bu formada başlaya bilərik. Sonra, daha sonra, ona görə də, nə bilim, çünki bundan ötürü falan, ya da ilk öncə bu formada başlaya bilərik, axırda falan. Bu bağlayıcı vasitələrdən də istifadə edə bilərik. Gəlin indi ümumi qiymətləndirməyə baxaq. Deməli, burada qiymətləndirilən əsasən 3 hissədir. 1. Məzmun, content dediyimiz, 2. Quruluş, organization dediyimiz və 3. Dil, yəni language. Məzmun dedikdə, deməli, şəkillər verilib tutaq ki,
Görəsən şagird buradakı məzmuna uyğun bir şey yazıb. Məsələn, bayaq baxdığımız şəkillərə baxsaq, yəni uşaq məsəl üçün şagird götürüb yazıb ki, nə bilim, tutaq ki, pikniyə gedir, oğlan pikniyə gedir və anası ilə görüşür və ya ağlında olan hər hansı şəklə uyğun olmayan bir mətni yazır. Baxmayaraq ki, hər şey belə deyək də doğrudur, məzmun olaraq yox. Yəni qrammatik olaraq, cümlə olaraq, yəni sanki şəkil, bu şəkil yox, başqa bir şeylər anlatılıb, amma hər şey qaydasındadır, yəni ki, quruluş yerindədir, dil yerindədir, amma verilən şəklə uyğun məzmun qeyd olunmayıbsa, əlbəttə ki, məzmunu sıfır sayılır. Dolayısıyla ümumi nəticəyə də birbaşa təsir edir. Hə, məzmunda nə olmalıdır? Məzmun tapşırığa tam uyğundur. Yəni, qeyd etdiyimiz kimi, 3 şəkildə nə varsa 3 şəklə uyğun məzmun olmalıdır. Ola bilər, yəni onun içində qrammatik səhvlər olsun, quruluşlar doğru olmasın, amma oxucu onu oxuyarkən bilir ki, şagird həmin şəkillərə baxaraqdan yazıb və ya fikrini ifadə etməyə çalışıb. Yəni oxucuya o aydın olur. Təbii ki, tam bal almaq üçün, yəni bu 0-5 şkalası kimi baxırıq. Hətta biz məzmunu 0-5, quruluşu 0-5 və dili 0-5 kimi qəbul eləyib o şəkildə belə deyək, qiymətləndirmə də apara bilərik. Yəni hədəf oxucu dolğun məlumat əldə edir. O deməkdir ki, tutaq ki, markerlər bunu yoxlayanda bilir ki, yəni uşaq tamamilə məzmunu əhatə edib. Keçirik növbəti quruluş hissəsinə. Burada yəni əvvəl də qeyd etdiyimiz kimi müxtəlif bağlayıcı sözlərdən, birləşdirici vasitələrdən istifadə edilir. Yəni ümumi olaraq quruluş yəni qaydasındadır, anlaşıqlıdır. Sonra ideya və cümlə arasındakı əlaqə yaxşı qurulduğu üçün də bunu başa düşmək asandır. Yəni quruluş deyəndə də yəni ağlımıza gələcək nə həmin o birləşdirici vasitələr əsasən odur. Buna da diqqət etmək lazımdır. Sonra gəlirik dilə. Tapşırığa uyğun gündəlik işlə sözlərdən düzgün istifadə edir. Ara bir daha az işlək olan sözlərdən düzgün istifadə etmir. Gündəlik sözlər tapşırıqda qeyd olunan kontekstdə tez-tez istifadə olunan sözlər və ya ifadələr deməkdir. Daha az yayılmış sözlər başa düşülən, lakin bu kontekstdə tez-tez istifadə edilməyən. Hə, deməli burada dil deyəndə, deməli vocabulary dediyimiz hadisə ön plana çıxır. Bəs uşağın söz ehtiyatını ölçürük belə deyək də bu dildə. Birincisi bunu ölçürük. Yəni bu uşaq nə cür söz ehtiyatından istifadə edir? Yəni məsələn o şəklə baxanda deyək ki, daha ağır fəlsəfi cümlələr yazmağa ehtiyac yoxdur. Yəni daha işlək, başa düşülən, anlaşıqlı söz ehtiyatından, ifadələrdən istifadə etmək lazımdır. Mümkün qədər də anlaşılmayan, yəni ki, daha az istifadə olunan sözlərdən müəyyən qədər qaçınmaq lazımdır. Çünki bəzən o cümlənin və ya ümumi kontekstdə, belə deyək də, vəziyyətinə ciddi mənfi təsir edə bilər və ya ora uyğun olmaya bilər. Aha, bir sıra sadə və bəzi mürəkkəb qrammatik formalardan düzgün istifadə edir. O, artıq olaraq dəqiq və kontekstdə uyğun qrammatikadan istifadə edir. Deməli, bunun içində həm vocabulary var, həm grammar var. Yəni, həm söz ehtiyatından düzgün şəkildə istifadə edir, həm də qrammatik olaraq, belə deyək, məzmuna xələl gətirmədən həmin kontekstdə uyğun qrammatikadan da dəqiq istifadə edə bilib. Bizim belə deyək, ilk stepimiz buydu. Bir məsələni də qeyd etmək istəyirəm. Burada bizim bir kampaniyamız da vardı. Əslində, keçən il bu imtahanda düşəcəkdi deyə biz bu kitabı ərsəyə gətirmişdik. Düzdür, listening kitabı daha əvvəldən var idi. Listening kitabında nəzərinizə çatdırım, içərisində 100 listening belə dinləmə mətni var. Səsləndirməsi də qaydasındadır.
istər YouTube, istər Telegram, istər Şəfəq nəşrləri saytından biz bunu yükləyib və yükləmədən dinləyə bilərik. Amma reading passage və eyni yəni reading 60 dənə reading oxuma mətni var və 60 dənə də həmin bu 3 şəkilli story writingimiz var bu kitabda. Yəni biz bunları bir kampaniya şəklində, yəni sadəcə bu 60 olan kitab, hansı ki reading və story writing olan kitabı, onun qiyməti 13 manatdır. Onla, yəni sadəcə bu kitabı almaqla siz digər, yəni listening kitabı və Şəfəq nəşrlərinə aid olan bloknot, qələm və kağızı əldə edə bilərsiniz. Bunun üçün həm istər aşağıdakı nömrəyə, istər bizim əgər qoşulan varsa WhatsApp və ya Telegram qrupundan, eyni həmin qrupdan və ya həmin proqram üzərindən bizə yaza bilərsiniz. Burada deməli, bu xüsusilə bu kitabdan bəzi nümunələri göstərmək istəyirik sizə. Deməli, burada həm reading passage var, yəni oxu mətni var, ona aid suallar var. Sonra həmin mətnə hələ oxumazdan da əvvəl siz ora aid olan vocabulary ilə də tanış ola bilirsiniz. Yəni, burada həmin söz ehtiyatının istər deyək ki, tərcüməsi, istər ingiliscə definition, istər cümlədə işlədilməsini görə bilirsiniz. Ortaya belə bir sual çıxa bilər ki, bəs suallarda müəyyən qədər dəyişikliklər olur və ya olacaq. O zaman biz buna necə müdaxilə eləyəcəyik? Çox gözəl. Yəni, biz mətn zaten qalır, amma suallarda dəyişiklik olduğu anda biz dərhal, yəni interaktiv olaraq bunu deməli onlayn şəkildə dəyişib onun sizə belə deyək QR kodunu verəcək və həmin QR kodu siz oxumaqla oradakı sual formu, yeni sual formasını mətnə uyğun şəkildə dəyişdiyini görə biləcəksiniz və özünüzü o şəkildə yoxlaya biləcəksiniz. Və yəni burada reading passage ilə yanaşı eyni zamanda story writing var, 60 ədəd də odur. Burada deməli biz ola bilər ki, məsəl üçün yeni başlayanda şəklə baxıb fikrimizi bəlkə ifadə eləyə bilmirik. Dolayısıyla çalışma şəklində sizə verilib, yəni ki, sual, məsələn, ümumi suallar verilir ki, məsəl üçün, oğlan neynir, deyək ki, valideynləri neynir falan, bu tipdə suallarımız verilir və o suallara siz özünüz cavab yazmaqla əslində bir mənada şəklin təsvirinə başlamış olursunuz. Eyni zamanda, əlbəttə, söz ehtiyatı burada çalışması da var, həmin sırf şəklə uyğun, yəni ki, sizdə biraz daha geniş şəkildə bir fikir formalaşsın deyə bu çalışmalar sizə verilir və əlbəttə ki, sonra başlayırsınız həmin hekayəni yazmağa və necə ki, oxuma mətninin burada cavabları olacaq kitabın son səhifələrində, eyni zamanda həmin şəkillərə uyğun nümunə, belə deyək ki, cavablar olacaq. Əlbəttə, siz onu biraz daha da təkmilləşdirib inkişaf elətdirə bilərsiniz.